Amerika Birləşmiş Ştatları hərbçiləri, Birləşmiş Ştatların bütün dövlət qulluqçularını və onların ailələrini, həmçinin bir neçə xarici diplomatı, ümumilikdə yüzə yaxın adamı Sudandan təxliyə edib. Bu barədə jurnalistlərə Vaşinqton administrasiyasının yüksək rütbəli nümayəndələri əməliyyatla bağlı xüsusi telefon brifinqində məlumat veriblər. Birləşmiş Ştatlar prezidenti Joe Biden Amerika Birləşmiş Ştatları səfirliyinin əməkdaşlarının və onların ailələrinin Sudandan təxliyə edildiyini təsdiqləyib. Sitat: "Bu gün mənim əmrimlə Birləşmiş Ştatlar ordusu Amerika Birləşmiş Ştatları dövlət işçilərinin Xartumdan çıxarılması əməliyatını həyata keçirib. Onları uğurla təhlükəsiz yerə çatdıran hərbi qulluqçularımıza mükəmməl bacarığına görə minnətdaram. Mən əməliyyatımızın uğurunda mühüm rol oynayan Cibuti, Efiopiya və Səudiyyə Ərəbistanına təşəkkür edirəm."